Kənar təsir məsələsinə gəldikdə, əlbəttə ki, ilk növbədə gənclər bilməlidirlər ki, bu təsirin məqsədi nədir. Əgər bu məqsəd xoş niyyətlidirsə, bu bir məsələ, ancaq əfsuslar olsun ki, bizim üzləşdiyimiz mənzərə odur ki, bu məqsədin arxasında konkret planlar var. Və yenə də gənclər hesab olunur ki, ən məqbul kateqoriyadır, çünki gəncdirlər, onlar daha fəaldırlar, hər bir cəmiyyətdə qüsurlar var, hər bir cəmiyyətdə çatışmazlıqlar var. Bu qaçılmazdır və biz görürük ki, bir çox yerlərdə, o cümlədən postsovet məkanında və digər yerlərdə, yaxın şərqdə bu dağıdıcı deməli, hərəkətlərin aparıcı qüvvəsi gənclər olur. Bunu biz rəngli inqilablarda görmüşük, yaxın şərqdəki toqquşmalarda görmüşük. Ancaq bunun arxasında, pərdənin arxasında gizlənən o, necə deyərlər, manipulyatorlar, onlar əlbəttə ki, səhnədə deyildir. Yəni, gənclər qabağa verilir, qurban verilir və bunun nəticəsində ölkələr idarə olunmaz vəziyyətə gətirilir və ondan sonra ölkələr de-facto bölünür. İndi baxın, indi yaxın şərq ölkələrinə faktiki olaraq, artıq bu böhranla üzləşmiş ölkələr öz sərhədlərini formal olaraq saxlasalar da, de-facto o sərhədlərə nəzarət eləmirlər. Yəni, belə çıxır ki, yaxın şərqdə yeni de-facto sərhədlərin müəyyən edilməsi prosesi davam edir. Və hələ bu, deməli, ərəb inqilablarından əvvəl belə fikirlər dolaşırdı. Dolaşırdı ki, vaxtı ilə düzgün sərhədlər müəyyən edilməyib və biz yaxşı bilirik ki, o sərhədləri kim müəyyən edib. Bir neçə ölkənin nümayəndəsi bir karandaşla yeni sərhədlər cızıblar və hesab edirlər ki, buna onların haqqı çatır. Sonra gördülər ki, artıq o ölkələr böyüyür, əhali böyüyür, bəzi ölkələr yəni zənginləşir və sözə baxmır. Ona görə qərara gəldilər ki, yeni bölgə aparılsın və de-facto bu bölgə aparıldı. Mən xırdalamaq istəmirəm, hər kəs başa düşür məni nəzərdə tuturam. Nəticə etibarilə nə oldu? Ölkələr faktiki olaraq öz müstəqilini itirdilər, bölündülər. Biri üç yerə, biri dörd yerə, biri beş yerə. Bəzi yerlərdə ümumiyyətcə bilinmir ki, kim nəyi idarə eləyir. Yəni, evlənmir ki, ibtidai, necə deyərlər, quruluşa doğru yuvarlanırlar. Və kim bundan faydalanır? Yenə də pərdənin arxasında gizlənənlər. Çünki böl və hökm sür tezisi hələrədəki qüvvədədir. Bu dərs olmalıdır, əlbəttə dərs olmalıdır.